və sərhədlərimizə qədər gəlib çıxan delta ştammı artıq ölkəmizdədir dediyimiz kimi. İndiyə qədər 104-ə yaxın ölkədə koronavirusun bu ştammının yayılması ilə bağlı biz sizə məlumat vermişdik. Düzdür, Azərbaycanda təkcə delta ştammı deyil, ondan yanaşı 9 nəfərdə Britaniya ştammı da müəyyən edilib, bunu da nəzərinizə çatdıraq. Və əgər biz nəzərə alsaq ki, bu ştamları virusun özündən fərqləndirən əsas xüsusiyyət onun daha sürətlə yayılmasıdır. Bəs bu yayılmanın qarşısını necə almaq olar və bütün bunların fonunda özümüzü necə qorumalıyıq, hansı tədbirlərə ehtiyac var? İndi bunu Almaniyada yaşayan həmyerlimiz həkim Ümid Səlimzadə ilə aydınlaşdırmağa çalışacaq. Suallarımız olacaq Ümid həkimə. Axşamınız xeyir olsun Ümid həkim, salamlayırıq sizi. Salam, hər vaxtınız xeyir. Mən də sizi salamlayıram. Təşəkkür edirik bağlantını da yaratdığınız üçün. Ümid həkim, düzdür, bu bizim sizlə və elə verilişimizdə də ilk dəfədir ki, müzakirə etdiyimiz məsələ deyil və ölkəmizdə ilk dəfə delta ştammı aşkarlanır və qonşu ölkələrdə geniş yayıldığı bir dövrdə Azərbaycana keçəcəyi də istisna edilmirdi. Biz dəfələrlə sizlə də bu barədə müzakirələr aparmışıq. Amma indi yenə də ölkəmizdə aşkar edildikdən sonra bir daha diqqətləri bu mövzuya çəkmək istəyirik. Elə sizin də köməkliyinizlə və yenidən istəyirik delta ştammı, digər ştamlardan fərqi, virusun ilk yayılmağa başladığı dövrdəki belə deyək, versiyasından fərqi, yaş belə deyək, kateqoriyası olaraq təsirləri, eləcə də qorunması istiqamətində, insanların özünü qorunması istiqamətində hansı tədbirlər görülməlidir, təhlükələr nələrdən ibarətdir, bu barədə bir daha fikirlərinizi bizlə, tamaşaçılarımızla bölüşməyinizi sizdən xahiş edəcəyik. Açığı ayın 29-undan, yəni iyun ayının 29-undan bugünə, yəni artıq 15 gündür ki, biz yoluxan sayının sağalan sayından çox olduğunu görürük və 15 gün ərzində 1582, yəni 1600-ə yaxın biz yoluxma görmüşük. Gündəlik 100 yoluxma var və bunu əhalinin 100 min nəfərini hesablasaq 7.9-dur. Misal üçün, yəni son 7 gündə əhalinin hər 100 min nəfərinə yoluxma 7.9-dur. Almaniyada bu 6.2-dir bu rəqəm. Və yoluxmanın belə davam eləməsi şübhəsiz ki, əhalidə yenidən qorxular yaradır. Çünki əhali artıq müəyyən mənada bu mövzuda təcrübəlidir. Amma əhalinin qorxularının müəyyən mənada əvvəlki dövrlərdə bir əsası var idisə, indiki dövrdə artıq peyvənd var, çözüm var. Ən azından qorunmağın yolunu bilirlər, çünki maska var, məsafə var. Yumşalma nə qədər çox istəyirlərsə, eyni zamanda tədbirlərin də əhəmiyyətin o qədər başa düşmək lazımdır. Çünki biz keçən dəfələrdə elə siz də qeyd elədik, sizin verilişdə demişdik ki, normalda biz əgər virusa yoluxuruqsa, bunun bir mutasiyon formasına yoluxuruq. Amma biz peyvənd alırıqsa, demək olar ki, bütün o dövrə qədər, peyvənd istehsal olunan dövrə qədər olan bütün mutasiyalara özündə əhatə elədiyinə görə biz peyvənd vasitəsilə bütün mutasiyalara qarşı immunitet qazanırıq. Ona görə də peyvənd almış insanlar üçün fikirləşmirəm ki, delta variantı dramatik olacaq. Ən azından yoluxa bilərlər, yüngül simptomatika müşahidə oluna bilər, amma ki, xəstəxanalıq və ya ölüm halı müşahidə olunmayacaq. Bir məsələni qeyd eləyək ki, əhalidə adətən belə bir şey formalaşır. Yaxınında, qohumunda, evində, ailəsində görür ki, bir nəfər yoluxub, dərhal qaçır peyvənd vurdurmaq istəyir. Bu hal yol verilməz haldır. Bu zaman diqqətə alsınlar. 14 gün ərzində, əgər yoluxma və ya temperatur müşahidə olunmazsa həmin insanda, ondan sonra gedib peyvənd ala bilərlər. Ən əsas. Bir məsələ də bizim üçün maraqlıdır. Bu gün delta ştamının sürətlə yayılmasını biz müşahidə edirik və bu yayılmanın qarşısını almaq üçün hansı tədbirlərin aparılmasına zərurət var? Yəni, bu ştamın yayıldığı ölkələrin mübarizə təcrübəsi varmı və əgər fərqlər varsa, nələrdən ibarətdir? Necə fikirləşirsiniz? Kəskin fərqlər yoxdur. İndiki dövrdə, yəni yay dövrü olduğu üçün bütün ölkələr qapanmalardan getmir söhbət bütün ölkələrdə demək olar ki və bütün ölkələr Azərbaycanda olduğu kimi açıq istirahət rejimində çalışırlar. Amma sadəcə olaraq yəni əhali bir-birinin ağzının içində yaşamır. Məsafəli yaşayırlar və əhalidə peyvəndlənmə sürəti yüksəlir. Məsələn, biz artıq bugün 176-cı gündür peyvəndlənmə aparırıq. Əhalinin ortalama gündəlik peyvəndlənməsi 23 mindir və bizim 24% əhalimiz birinci peyvəndi alıb, 16-17% əhalimiz ikinci peyvəndi alıb. Bu rəqəm əslində çox da ürək açan rəqəm deyil. Delta ştamının bu cür sürətlə yayıldığı bu günlərdə bu rəqəmlə yəni, bir həkim olaraq mən razılaşa bilmərəm. Ona görə də əhaliyə çağırış
eləmək lazımdır ki, çünki nəzərə alırıq, delta şlamı alfa şlamı ilə müqayisədə 30-60 dəfə daha sürətli yoluxa bilər. Və biz delta şlamının Hindistanda nə təlatümlər yaratdığını gördük. Yəni, gündəlik yoluxma 400 minə çatırdı. Yəni, Azərbaycanda 1 il yarım ərzində ümumi yoluxma Hindistanda bir gündə baş verirdi. Bu, özü çox dəhşətli rəqəmdir. Ona görə də əhali bu məsələni göz önündə saxlayıb, sürətli şəkildə gedib öz randevunu tutsun, götürsün və peyvənd olunsun. Yəni, yenə deyirik və şübhəsiz ki, maska və məsafə məsələlərin qorusun. Mən başa düşürəm ki, indi toy sezonu açıqdır, istirahət sezonu açıqdır və əhali müəyyən mənada öz istirahətin və toyların davam elətdirmək istəyir. Amma ki, müəyyən mənada yoluxucu xəstəliklərin yüksəlmə tendensiyası artanda əhalinin müəyyən cavabdehlikləri var. Yəni cəmiyyət qarşısında. Bu cavabdehliklərdən biri odur ki, bir fərd digər fərdləri qorumalıdır və eyni zamanda digər fərdlər bir fərdi qorumalıdır. Yəni həmrəylik prinsipi ilə yaşamaq lazımdır. Bu da indi infeksion bir xəstəlikdir və artıq biz il yarımdır ki, görürük ki, bu davam eləyir. Qorunma mexanizmləri olan ölkələrin təcrübəsini görə bilirik, İsraili görə bilirik, İngiltərəni görə bilirik, Almaniyanı görə bilirik və görə bilirik ki, bu ölkələr, eyni zamanda Türkiyəni görə bilirik, görürük ki, bu ölkələr peyvəndlənməklə müəyyən mənada yavaşlama əldə ediblər. Ən azından yoluxanların xəstəxanaya düşməməsini görə biliblər. Məsələn, peyvəndlənməklə yanaşı bir məsələ də önəmlidir. Biz hansı əhali qrupun peyvəndlənmişik? Cavan insanlar mı? Hansı ki, yanaşı xəstəlikləri yoxdur mu? Yoxsa 60 yaş üzəri olan insanlar mı? Yanaşı xəstəlikləri olan insanlar mı? Yəni, ən önəmli nöqtələrdən biri budur. Yəni, hansı əhali qrupların biz peyvəndlənmişik? Bu barədə bizim bir statistikamız yoxdur əlimizdə. Ona görə mən deyə bilmərəm. Amma məsələn, Almaniyada 60 yaş üzəri və eyni zamanda risk qrupu üzərinə daxil olan xəstələrin, yəni insanların daha doğrusu, biz 80%-ni, Almaniya dövləti 80%-ni artıq peyvəndləyib. 12-18 yaş arasındakı 5 milyon insanın, yəni uşaqlar dediyimiz insanların artıq 500 mini peyvəndlənib. Bütün risk qruplarının bunları nəzərə almalıyıq ki, biz risk qrupları nə dərəcədə peyvəndlənmişik. Ondan sonra biz müəyyən mənada rahat nəfəs ala bilərik. Ümid həkim, siz elə tək belə deyək, çıxış yolu kimi yenə də son variantda peyvəndi göstərirsiniz və əhalini səsləyirsiniz ki, istənilən ştamla mübarizədə yenə də peyvənd ən uğurlu seçimdir. Amma burada bir məsələ də var ki, peyvəndlər ştamlara qarşı nə qədər effektivdir məsələsi. Çünki açıqlamalar var, istəyirəm onları deyim ki, mən hansı ki, Qırmızı Xaç Komitəsinin tədqiqatçıları ümid verici bir məlumat xəbər verdilər ki, Koronavak və AstraZeneca qarışımı, belə deyək, delta ştamına qarşı daha dözümlüdür. Amma Ümumdünya Səhiyyə Təşkilatı bunun belə olmadığını və hələ ki, bu məlumatın sübuta yetirilmədiyini və bir qədər yanlış məlumat olduğunu, həqiqətə uyğun olmadığını açıqladı. Ümumiyyətlə, sizin də fikirləriniz maraqlıdır. Təcrübəniz, belə deyək, və tanış olduğunuz tədqiqatların nəticələri nə deməyə əsas verir? Sözü gedən indiki mövcud vaksinlərin qarışımı və hansı vaksinlərin qarışımı bu ştamma qarşı daha effektiv ola bilər? Və yaxud ümumiyyətlə, ola bilərmi bu fikir özü nə qədər əsaslıdır? Mən şəxsən özüm iki fərqli vaksindən almışam. Birinci AstraZeneca almışam fevral ayında, sonra may ayında BioNTech peyvəndindən almışam. Yəni bir vektor tipli peyvənd almışam, bir RNT tipli peyvənd almışam. Və bu peyvəndlərin qarışımı, İspaniyada bir araşdırma var idi, 7 dəfə immuniteti qanda daha çox göstərirdi. Nəinki 2 dəfə BioNTech peyvəndi alan insanlara qarşı. Yəni bu belə bir araşdırma var idi. Amma indiki dövrdə AstraZeneca peyvəndi ilə belə deyək, Koronavakın, yəni Sinovac peyvəndinin qarışımını biz kombinə eləyə bilərik. Amma AstraZeneca peyvəndini siz özü də bilirsiniz, Azərbaycanda da, dünyada, Almaniyanın özündə də 60 yaş üzəri olan insanlara vururlar. Çünki 60 yaş aşağı insanlarda, xüsusən 20-50 yaş qrupları qadınlarda bu beyin sinus trombozu verə bilirdi deyə bu peyvəndi daha çox məsləhət gördülər 60 yaş üzəri insanlara. İndi biz nəzərə alsaq ki, bizim 60 yaş aşağısındakı insanlarımıza Sinovac vurulub və onları indi bugün AstraZeneca vurmaq istəyirik, bu özü-özlüyündə müəyyən mənada nonsensdir, yəni yol verilməz bir hala gətirib çıxarda bilər. Amma biz Türkiyə təcrübəsində bunu görürük ki, 2 doza Sinovac alan insanlara 1 doza BioNTech peyvəndi vururlar və çox yaxşı nəticələr əldə ediblər və bu nəticələri yaxın zamanlarda, yəni məqalə şəklində paylaşacaqlar. Ümid həkim, prinsipcə... bəli, buyurun.
Buyurun, devam edin, kısaca vaxtımız çox azdır. Buyurun. Buyurun, yəni bunu da deyim ki, BioNTech peyvəndinin artıq ikinci generasiyası gəlir. O peyvənd özündə Delta variantını artıq əhatə edib. Bu sınav dövründədir. Yaxın 6-12 həftə ərzində bu peyvəndin artıq bazara çıxışı gözlənilir. Ümid Həkim, biz sizə təşəkkür edirik. Çox sağ olun. Kifayət qədər maraqlı məlumatları yenə də bizlə, tamaşaçılarımızla bölüşdünüz. Minnətdarıq sizə bağlantını da yaratdığınız üçün.